Xeyir olsun dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Savalanda tam məktəbin yaxınlığında hündür bir ərazidə 2 torpaq sahəsinin üzərində yerdən 7-8 daş kürsü, 4 otaq, bir mətbəx, iki sanuzəldən ibarət həyət evimiz çıxıb. Evin torpağın çıxarışı var, paket kupçadır. Həm qeydiyyata düşmək olur, həm ipoteka üçün yararlıdır. Allah hər kəsin malına, mülkünə bərəkət versin və istediyi mülkə sahib olsun inşallah. Qiymət 88 min manat reallıq olası ev sahibi tərəfindən endirim olunacaq. Həyət hissəsini sizlərə təqdim edək. Əlavə torpaq sahəsi qoyulub. Həyətdə sanuzeli giriş hissəsini göstər qardaşım, zəhmət olmasa. Giriş hissəsində bax burada suyun axıntısı üçün yeri qoyulub. İşıqlandırması var. İşıqlandırmanı göstər. Evi tam şəkildə göstər qardaşım. Tam şəkildə evi təqdim edək. Və evin arxasında da fikir verin, 1 metrədən arxaya keçidi var. Və keçək evin içərisinin təqdimatını inşallah. Və buradan da giriş hissəsini sizlərə göstərəcək. Gəl qardaşım, buradan giriş hissəsini göstərək, izləyicilərimiz izləsinlər. Və onu da nəzərinizə çatdıraq ki, evin dizaynı da fərqlidir. Bax, belə bir dizayndır, gözəl bir dizayndır. Kombi xəttlərinə qədər atılıb. Belə deyək, seri qapılardan istifadə olunur. Bax, burada zal hissəsidir, səliqəli bir zalı var. Gəl qardaşım, digər otaqları da təqdim edək. Bu zal hissəsi 3 yataq və qeyd etdiyimiz kimi 1 sanzel, 1 və 2 sanzel bir mətbəxdən ibarətdir. Burada isə otaqlardır. Birinci yataq otağını təqdim et qardaşım, zəhmət olmasa. Və hər otağın aboyu da fərqli-fərqlidir. İkinci yataq otağımızı təqdim edək. Üçüncü yataq otağımızı təqdim et qardaşım, zəhmət olmasa. Və mətbəx hissəsini təqdim edək. Mətbəx hissəsi tam hazır bir vəziyyətdədir. Qazın xəttinə qədər, yəni kommunallarına qədər yəni qoyulub, hal-hazırdır. Yəni belə deyək, alqı-satqı elə, gəl köç. Allah xeyir versin inşallah hər kəsə. Və mətbəx hissəsini, üzr istəyirəm, sanuzel hissəsini göstərək. O nerdən belə şeylər. Və dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi, Savalanda tam məktəbin yaxınlığında hündür bir ərazidə 2 sot torpaq sahəsinin üzərində inşa edilib. Belə deyək, 6-7 daş kürsülüdür. Bir zal, 3 yataq, bir mətbəx, 2 sanzeldən ibarət. Yerin torpağın çıxarışı var, həm qeydiyyata düşmək olur, həm ipoteka üçün yararlı. Və ilkin olaraq qiymət 88 min manatdır. Reallıq olası ev sahibi tərəfindən bildirim olunacaq. Səhifəmizi izlədiyiniz üçün məşqlər əməkdaşlar rəhbərliyimiz sizlərə dərin təşəkkürümüzü bildirir.